Ali. Ha. Ahmet'in gelmesi ama var kapıyı. Bura bak. Vallahi bakalım böyle. Gidiyorlar. Ayet düz geldi üstüne sıkılacak kişi. He, o Allah Teala baş getirəndə istəyir bəndən apoq yiyisin xeyir. Bax, birinin oturursan, qabağa qoyursan, yemək yiyirsən, bax, eləmi? Yenicə oturub yemək istəyir, bax, bu səs gəlir. Sözdür, gedməyin, birdən ayrı da vurur. Mən nə bilim sizsin? Geç yoldan alır, bəyək olsun. Aşkın su, qon kütür nəyək də çomu ilə, da aşkın. Yol mu hələ? Dərgə bir. Buran akşam mən buradan gedəndə, orada bir sələmiyə rəf gəldim, qarım qırda. Hələ yoğulun müftəni bizə. Bizə çamın nəyə? Qaçın gəlib yəsən nəyə? Bizə çamın nəyə? Qaçın gəlib yəsən nəyə? Ağzını da aşkınmışsın değil mi? O var ya ne kadar oldu da gede. Bir de bizim sorumuz olsun. ...117 metre vüsata. Şöyle 198 kalktırmış. Свои рюкзак. А что топор? Ты там все оставил. Buna da özüne baksın duruyor.
düzenleye çıkacak. Aha. İçer tam bu kadar çıkar zaten.